Ənənəvi olaraq hər il fevral ayının çərşənbə axşamında qeyd olunan Beynəlxalq Təhlükəsiz İnternet Günü Avropa Komissiyasının qərarı ilə 2004-cü ildə təsis edilərək Avropa İttifaqı tərəfindən dəstəklənir. Bu əlamətdar hadisə dünyanın əksər ölkələrində müxtəlif deviz altında qeyd olunur. Tədbirlər əsasən qeyri-hökumət təşkilatı olan INSEF tərəfindən təşkil edilir. INSEF Avropa Komissiyasının iştirakı ilə yaradılan Milli Təşkilatlar Şəbəkəsidir. Qurumun əsas missiyası təhlükəsiz interneti təbliğ etmək, xüsusən də gələcək nəsilləri qlobal şəbəkədəki mövcud təhdidlərlə bağlı məlumatlandırmaq, marifləndirmə işi aparmaqdır. Qurumun daxilində təhsil və informasiya təhlükəsizliyi, təhlükəsiz internetin yaradılmasında peşəkar cəmiyyətlərin rolu, internetdə neqativ kontentdən texniki müdafiə metodları və oxşar mövzularda müzakirələr aparılır. İnternet və uşaqlar, qlobal şəbəkədəki cinayət, qanunsuz kontentlərdən müdafiə kimi məsələlərin həlli yolu axtarılır. Bu tarix dünyada xüsusilə uşaqlar və gənclər arasında onlayn texnologiya və telefonlardan daha təhlükəsiz və məsuliyyətli istifadəyə təşviq etmək üçün böyük əhəmiyyət kəsb edir. İnternetdə cinayətə təşviq edən, aqressiyaya və əxlaqa zidd xarakterli kontentin cəmiyyətdə yaratdığı problemlər, qlobal şəbəkənin təhlükəsizliyinin mühafizəsi, uşaqlara rəqəmsal aləmin imkanlarından, təhlükəsiz istifadə qaydalarının aşılanması başlıca müzakirə obyektlərindəndir. Beynəlxalq Təhlükəsiz İnternet Günü ölkəmizdə də elmi müəssisə və təşkilatlarda qeyd olunur. Məqsəd, internetin fəal istifadəçisi olan gənclər, xüsusən də yeniyetmələr və uşaqları sözügedən problemlərdən qorumaq üçün təbliğat işi aparmaq, problemin həlli yollarını tapmaqdır. Nigar Abbasova, 525-ci kanal.